Ben çok... Ağzınızı dişirin. Arda. Beste. O canlı efiledi. Hiç böyle terbiyeli bir şey yoktu. Gençler ondan ne örgensin? 90% deyirdim. Veriliş adına ümumiyyətə ləkədir, təhqirdir. Biri çıxıb deyir ki, mənim həyat yoldaşım gedib, 10 milyon artıq sənin barmaqla göstər. Bəli, insanlar gündəli həyatlarının böyük hissəsini televiziya qarşısında keçirir. Görəsən, uşaqdan tutmuş böyüyə qədər hər kəsin boş vaxtlarının sevimli xilaskarı olan televiziyaların həyatımızdakı rolu nədən ibarətdir? Efirdə olan verilişlər cəmiyyət üçün faydalıdırmı? Televiziyalar hər şey körüyüb. Bu zavurlar, bu zavur kəmarlar, zavur Baxşəliyev, Xoşqədəm, verilişdir o. Cəmaatın başını qatmaqdır, başqa bir şey yoxdur. Hani əvvəlki verilişlər yoxdur. Tərbiyəli bir şey yoxdur. Gənclər ondan nə öyrənsin? Uşaqlar orada nə öyrənsin? Yəni boşanan məhkəmə var. Gəlsinlər onlar məsələsini həll edir. Zahir Baxşəliyevin, Xoşqədəmin nə işi var? Kim evləndi, kim boşandı? Bu bir cəmiyyət üçün nə kimi verilişlər faydalı olar? Ən birincisi tərbiyəli verilişlər olmalıdır. Gənclər baxıb ondan bir şey öyrənməlidir. Yoxsa onlardan nə öyrənəcəklər? Heç bir şey yoxdur. Hal-hazırda Azərbaycan televiziyasının heç birinə baxmıram. Çünki həm vaxtım yoxdur, həm təhsilimlə, həm işimlə bağlı, həm də ki, baxlası bir şey də yoxdur. Yəni, açırsan televizorda hal-hazırda, nə bilim, siz özünüz də görürsünüz ki, bayağı verilişlər hər yerindən duran veriliş aparır. Yəni, hay-küy və etik olmayan verilişlər var. Çox vaxt pauzalı sözlər istifadə edirlər, hansı ki, mən heç oğluma icazə vermirəm bizim kanallara baxsın, nəinki oturub saatlarla izləmək. Azərbaycan televiziya kanallarında, Azərbaycan televiziya məkanında gedən verilişlərin 90% deyərdim, veriliş adına ümumiyyətə ləkədir, təhqirdir. Azərbaycan tarixi var, mədəniyyəti var, ədəbiyyatı var, onların təbliğ istiqamətində verilişlər hazırlanırsa, təbii ki, xalqa da, gənclərə də çox böyük faydası olur. Nəinki, o cür şov verilişləri, nə bilim, adını qoyublar sosial verilişlər, kimisə ailə məsələsində qarışırlar, kimisə şəxs həyatına müdaxilə edirlər, amma onların heç bir faydası yoxdur. Yəni, tanınmış insanlar çıxıb sözünü deməlidir, onlara yer verilmir. Yalnız bu, kimsə bu müğənni gəldi, belə getdi, bu birisi belə getdi. Cəmiyyətin başını qatmaq, tərbiyəsizlik ondan sonra, əxlaqsızlıq, belə şeylərlə məşğuldur. Televiziyanın əksəriyyəti. Əvvəllər birinin evində söz-söhbət olanda onun ətrafı bilirdi. İndi bunu elə şəkilə gətirib çıxarırlar ki, nəinki bir nəfərə 10 milyon artıq sənin barmaqla göstər. Bu da məncə heç də yaxşı deyil. Mənim aləmdə olan problem mənim aləmdə qalmalıdır. Heç kim bilməməlidir. Ancaq mənim ətrafım. Sən gedib televiziyada özünü 10 milyona biabır eləməkdənsə eləməsən ondan yaxşıdır. Lə özün həll elə olsun, keçsin. İnsanın ən böyük dostu öz ailəsidir. Ən böyük ağıl verəni, ən böyük bilik verəni, belə deyək, düşüncə ilə fikirləşəndə öz ailəsindəki, ətrafındakı insanlardır. Həyat yoldaşıdır, anasıdır, bacısıdır, atasıdır, dostlarıdır. Müharibə vaxtı mən çox təəccüb elədim, heyrət elədim. Necə oldu bu boyda çalışağırın qabağında, bu boyda mənasız verilişlərin qabağında, bir vətənpərvərlik verilişi olmadığı halda bu millət ayağa qalxdı. Bu millət birləşdi, bu millət ordu, dövlət, ondan iqtidar, müxalifət, hamı birləşdi. Amma o vaxtı olmadı. İndi, bax, öncə o verilişlər olmalıdır. Vətənpərvərlik verilişləri olmalıdır. Ən birinci, vətən qurtarmadı ki, vətən bitmədi ki. Belə veriliş olsun ki, millət ondan bir örnək götürsün. Xüsusən uşaqlar gələcəyə belə verişlər olsun. İndiki veriş qətiyyən, qətiyyən. Heç bir namusalmançılığa uyğundur, nə bir hər cəhət. Bir nəsəsini görürəm ki, cəmatı da birbirini altadır, aparıcılar da göz yumurlar, başqa heç nə. Bir də var, Zahrun Bəşində, deyəsən, müsifid nə idi, izləyirsən, qonaq idi də, həmişə orada olur, ekspert, izləyirsən, ekspert. İndi özləm bir verilik açıb, adı xanım deyirsən, psixolog, nədir, bilmək, ya, vəkildir. İşi gücdən də cəmatı artatmaq deyir də, onu çağırır, artadır, bunu çağırır, artadır. Baxır da hansı televiziya verilişləri, eləsi var, uyğun da eləsi var. İnsan
üçün, insan üçün gündəlik həyatında nümunəvi şeylər verilirsə, təbii ki, uyğundur. Ancaq etikadan kənar şeylər varsa, məncə uyğun deyil.